Land Rover şirkətinin Special Vehicle Operations bölməsi astronavtlar üçün xüsusi Range Rover hazırlayıb. Avtomobili yalnız milyarder Richard Branson'a məxsus Virgin Galactic kosmik şirkəti ilə müqavilə bağlayan kosmik turistlər əldə edə bilərlər. Range Rover Astronaut Edition eksteriyerdə və interiyerdə unikal dekoruna görə fərqlənir. Rənglənmədə Zero Gravity Blue göy çalarlarından yararlanıblar. Bununla dizaynerlər gecə vaxtı göy üzünün rəngini almağa çalışırlar. Offroad'un salonunda ulduzlar arası uçuşlara bənziyən dekor görmək olar. Range Rover Astronaut Edition P400i hibridinin bazasında yığılıb. O, 2 litrlik, 300 at güclü elektromotorla təchiz olunub. Hibrid güc sistemi 13,1 kW saatlik litium-ion akkumulyator blokundan qidalanır. Google şirkəti Google Glass ağıllı eynəyinin yeni versiyasını təqdim edib. Glass Enterprise Edition 2 adlı modelin xarici görünüşü əvvəlki versiyayla müqayisədə dəyişməz qalsa da, aparat və proqram təminatı baxımından yenilənib. Birincisi, eynək artıq Android əməliyyat sisteminin idarə etməsi ilə işləyir. Bu da qurğu üçün mobil əlavələrin yaradılmasını prosesini sadələşdirəcək. Eynən əsasını Qualcomm şirkəti tərəfindən dünyanın ilk genişləndirilmiş reallıq platforması olan Snapdragon XR1 prosesoru təşkil edir. Platforma xüsusilə süni intellekt vəzifələrinin həlli üçün yüksək məhsuldarlığı təmin edir, eləcə də avtonom iş vaxtını artırır. Həmçinin, video çəkilişin keyfiyyəti yüksəldirib, enerjinin toplanılması üçün USB Type-C portundan istifadə edilir. Smith Optics şirkəti ilə əməkdaşlıq sayəsində eynək bir sıra fəaliyyət növləri üçün aktual olan qoruyucu çərçivəyə malikdir. Google Glass Enterprise Edition 2 eynəyinin qiyməti $999-dır. Pərakəndə satışa çıxarılmayacaq qurğudan biznes segmenti nümayəndələri yararlana biləcəklər. Google Glass eynəyinin başlıca xüsusiyyətlərinin biri istifadəçinin gözü qarşısında 640-360 piksel təsvir ölçünə malik bərk edilmiş ekrandır. Bu da Google şirkətinin qiymətləndirilməsinə görə təxminən 2 metr yarım məsafədə olan yüksək təsvir ölçülü 25 düymlü ekrana bərabərdir. Quraşdırılmış 5 megapikseli kamera 720p yüksək təsvir ölçülü videonu yazmağa imkan verir. Məlumat və əlavələrə saxlanması üçün istifadəçi qurğudakı 16 GB yaddaşın 12 GB-ından yararlana bilər. Akkumulyatorun enerjisi adi gərginlikdə bir gün kifayət edir. Lakin bəzi funksiyalar enerjidən daha sürətli istifadə edir. Qurğu Wi-Fi və Bluetooth standartlı simsiz rabitə modulları ilə təchiz olunub. Bluetooth vasitəsilə eynəyin smartfonla birlikdə işləməsi mümkündür. Nissan şirkəti ProPilot sistemini daha da təkmilləşdirib. Bura magistral yolda əlsiz idarə olunan yarı avtonom rejim daxil edilib. Yeni texnologiya payızdan tətbiq olunmağa başlayacaq. Şosseli avtopilot hələlik yalnız müəyyən yollarda işləyir və sərbəst şəkildə avtomagistrala daxil ola ya da oradan çıxa bilmir. Sistemi aktivləşdirmək üçün sürücü naviqasiya sistemində gedəcəyi marşrutu təyin etməlidir. Bundan sonra sistem avtomobili zolaq boyu hərəkət etdirir. O, hətta ötmə əməliyyatlarına yerinə yetirmək iqtidarındadır. İlk dəfə bir zolaq üzrə üşüdüyən maşında sürücüyə sükanı tutmamaq icazəsi verilir. Amma istənilən manevr üçün səsli xəbərdarlıq edilir. Avtopilotun işi üçün bir dəst kameralardan, radarlardan, ultrasəsli sensorlardan, GPS və yüksək keyfiyyətli 3D kartdan istifadə olunur. Bundan başqa sistem, mütəmadə olaraq sürücünün yolu izləyib-izləmədiyini yoxluyur. Avtopilotun bir sıra məhdudiyyətləri də var.
o iki tərəfli avtomagistralda və ödənişli yollarda işləmir. Analoji kompleksdən Super Cruze adında Cadillac-da da var.